Klasikası kitabı. Sayfa 12, sual 3. Gördüyümüz kimi burada cədvəl verilmişdir. Biz sətirlər və sütunlara görə şəkillərlə ədədlərin kəsişdiyi nöqtələri tapmalıyıq və bu nöqtələrə uyğun düz xətt və yaxud da hər hansı bir fiqur çəkməliyik. Biz bilirik ki, üfüqi istiqamətdə, yəni bu istiqamətdə yerləşən xanalar, sətirlər, bu istiqamətdə yerləşən xanalar isə, yəni şaquli xətt üzrə yerləşən xanalar isə sütunlardır. Deməli, biz sarı göbələklə bir ədədinin kəsişdiyi xananı belə göstərə bilərik. Daha sonra görürük ki, iki ədədi ilə mavi rəngli göbələk kəsişir və onların kəsişməsi bu formada olacaqdır. Daha sonra çəhrayı rəngli göbələklə üç ədədi kəsişir və onların kəsişdiyi xana bu xana olacaqdır. Və indi isə onların kəsişmə nöqtələrinə uyğun olaraq fiqurumuzu çəkək. Bizim fiqurumuz bu formada olacaqdır. Deməli, düz xətt formasında olacaqdır. İndi isə bəndlərimizə nəzər salaq. Biz görürük ki, C bəndində və A bəndində düz xətt fiquru çəkilmişdir. Deməli, B bəndi doğru cavab deyil. İndi isə A və C bəndlərinə nəzər salaq. Baxırıq. A bəndində bir ədədi ilə sarı göbələk kəsişmiş, iki ədədi ilə mavi göbələk və üç ədədi ilə çəhrayı göbələk kəsişmişdir. Bəli, bizim cədvəlimizdə də kəsişmələr bu cürədir. Deməli, A bəndi doğrudur. C bəndinə nəzər salaq. C bəndində kəsişmələr fərqlidir. Çəhrayı göbələklə bir ədədi kəsişmişdir, yəni bu. Mavi göbələklə iki ədədi kəsişmişdir və sarı göbələklə üç ədədi kəsişmişdir. Bu, bizim cədvəlimizdəki kəsişmələrə uyğun deyil. Yəni, burada düz xətt fiqur olaraq verilsə də, kəsişmə nöqtələri bizim cədvəlimizə uyğun deyil. Deməli, doğru cavab A bəndidir. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.